Salam, hər vaxt xeyir olsun, dəyərli izləyicilərimiz, traderlər, miktarlar, iqtisadçılar. Bugün nədən danışarıq? Adətən sual verirlər ki, yəni biz bir çox şeyləri bilirik, amma ticarətə gələndə isə özümüzü itiririk, yəni əməliyyat açanda və deyək ki, həyəcanlı oluruq. Yəni adətən internet saytlarında deyirlər ki, bir çox məlumatlar var. Texniki analiz əsasında, fundamental faktorlar əsasında yəni izahlar verirlər, amma ki nəticə olaraq biz yəni tam olaraq qaydalara əsasən hərəkət etmək istəyirik, amma nə isə alınmır. Əslində düzdür, internet saytlarında bizim gənclərin bir çox videoları var. Yəni mən dəstəkləyirəm onları. Ən azından texniki analiz əsasında, fundamental faktor əsasında və digər indikatorlar, oscillatorlar haqqında yəni məlumatlar verirlər izahlı şəkildə. Amma yəni təbii ki bu şablondur. Yəni adətən yəni bunlar bunu deyirlər, heç özləri buna əməl eləmirlər. Yəni əməl nə üçün? Çünki bu forex bazarı çox yəni öz xüsusi hərəkətləri ilə bütün traderləri şoka sala bilir. Yəni məsələn trend xətlərində olsun və yaxud da ki digər indikatorlar, oscillatorlarda olsun belə, nə qədər mükəmməl bilsən belə, yəni hər zaman qayda qanunlara əsasən hərəkət etmir. Yəni xaotikdir, qaydalardan yəni qırağa çıxır. Bunun üçün də biz məsələn elə vaxt olur ki, məsələn biz keçmişə baxırıq, hər hansı bir indikator, oscillator deyirik və burada siqnal verir və əlavə orada siqnal verir və əlavə. Amma fakt olaraq işə gələndə isə biraz fərqli olur, tərəddüdlə yanaşırıq. Yəni yenə bağlanır psixoloji faktorlara. Hər hansı bir trader əgər yatırım edərsə və ilk öncə təbii ki fikirləşir ki qazanaram. Yəni sadəcə olaraq yəni ən böyük mənfi xüsusiyyətlərdən biri nədir? Mənfi xüsusiyyətlərdən biri odur ki, traderlərin 99%-i yəni yatırım edəndən sonra ən yüksək məbləğləri qazanaram deyənə fikirləşir. Amma bir neçə əməliyyatı uğursuz olandan sonra dərhal, məsələn deyək ki, qazanc hissi onlarda qısadırsa, amma itirim hissi isə, itki hissi isə onların yəni demək olar ki 99.99% o traderlərin beynində. Yəni bir-iki əməliyyat ziyana gedən kimi dərhal onu fikirləşirək ki, biz bunu itirsək nə edərik və yaxud da itirə bilərik. Və ya da bəzi traderlər yəni həmən saxlayırlar, ticarət etmirlər. Bir neçə dəfə məsələn uğursuz əməliyyatlardan sonra bir müddət saxlayırlar və yaxud da ki əsəbləşirlər. Məsələn bizi izləyən, bu dəqiqə hal-hazırda izləyən bəlkə də minlərlə insan var. Instagramda təbii ki 225 mindən çox izləyicimiz var. Yəni fikirləşirlər ki, uduzandan sonra əsəbləşirlər, hətta telefondan belə proqramı silirlər. Bu normal haldır. Əslində bizim elə bil ki qurduğumuz sistem, yəni belə hallarda yəni düzgün deyil. Nə üçün düzgün deyil? Çünki belə deyək də, yəni money management var, yəni bunun risk management var. Yəni bunları mükəmməl bilmək lazımdır. Hər zaman yəni deyək ki, vəziyyətdən necə çıxmaq lazımdır, onu bilmək lazımdır. Yəni bunu bilmədiyimiz halda təbii ki bizdə yəni deyək ki vəziyyət heç də yaxşı olmur. Yəni məsələn gəlin sizə belə bir şey deyim. Yəni trend xəttləri çəkəndə və ya hansı indikator, oscillator siqnal verəndə əslində yəni istənilən bir indikator, oscillatoru siz gətirin mənə deyin ki, mən bu indikator oscillatorla istifadə edirəm. Mən sizə mükəmməl bir parametr verirəm Fibonacci sistemi əsasında və siz bundan çox yüksək gəlirlər əldə edə bilərsiniz. Və nəzər çatdırım ki, yəni məsələn adətən internetdə olan indikatorlar, oscillatorlar ki var, bunlar nədir? Yəni şablon rəqəmlərdir. Biz bu parametrləri Fibonacci sistemi əsasında dəyişməliyik. Yəni Fibonacci sistemi əsasında bilirsiniz, yəni bunu mütləq dəyişmək lazımdır. Yəni bunu dəyişsəz Fibonacci sistemi əsasında düzgün parametr versəz, yəni
siqnalları da çox gözəl əldə edərsiniz. Amma məsələn, adi bir şey deyək də, məsələn, deyək ki, istənilən bir indikator oscillatorlarda orada, məsələn, moving average'lərdə simple var. Simple-dan qəti istifadə etməyin. Yəni, bütün kütlə simple-dan istifadə edir. Hansından istifadə etmək lazımdırsa, müraciət edin, biz sizə deyək ki, hansından istifadə etmək daha məsləhətlidir, daha uyğundur. Yəni, və eyni zamanda maksimum nöqtələri necə təyin etmək lazımdır, onu bilmək lazımdır. Və deyək ki, yəni, tam olaraq əsəbi halda bazara girmək olmaz, çox sakit halda bazara girmək lazımdır. Yəni, bir də nəzər çatdırım ki, yenə gəlir, hara gəlir çatır, yenə lot həcmi psixologiyasına gəlib çatır. Yəni, lot həcmi psixologiyasında lotlarımız nə qədər kiçik olarsa, bizim üçün o qədər şərait yaradır ki, biz daha rahat hərəkət edək, ticarət edək. Məsələn, deyək ki, adətən, yəni, belə deyək də, bir çox traderləri var. Yəni, qısa scalping xarakterli ticarət etməyə çalışırlar. Məsələn, çox vaxtı qızılda. Məsələn, deyək ki, yəni, hal-hazırdakı vəziyyətdə deyək də, 3020-də aldımsa, 3022-yə, 23-ə take profit qoyum, həmən gəlirdən bugünkü gündə bəs. Yəni, əslində o ticarət deyil. Ondansa, yəni, lotu böyük etməkdənsə, həyəcanlı olmaqdansa, stres yaşamaqdansa, yəni, lotu kiçik eləyin və biraz, yəni, belə deyək də, yəni, stop loss'dan yox, beyni kontrol etmək üçün, beyni inkişaf etdirmək üçün çalışın bir müddət kiçik lotlarla girir. Yəni, kiçik lot nədir? Kiçik lot belə deyək də, məsələn, 1000 dollara qədər hesablarda çalışın 0.01 lotdan bazara girin, 0.100-lə. Yəni, məsələn, deyək ki, qızılda alqı-satqı əməliyyatlarına, məsələn, buy verdiniz. Buy verəndən sonra, məsələn, deyək ki, ona baxır 5 dollarlıq, 7 dollarlıq bazar nə qədər istəyirsə, ona stop loss'un yerinə, stop loss'u biz özümüz istədiyimiz yerə qoya bilmərik. Hay, Nihat bəy. Bizim Nihat bəyimiz buradadır. Nihat, gəl bir də, salam, sabahın xeyir. Necəsən? Yaxşıyam. Belə. Demək, biz özümüz istədiyimiz yerə stop loss qoya bilmərik. Məsələn, bu yaxınlarda bizdə VIP-də, bir də qonağı Telegram kanalında alış əməliyyatlarını demişdi, hansı nöqtələrdə biz alarıq. Məsələn, qızılı da. Qızılı biz alarıq deyən yerdə deməli qızıl qalxdı, nefti alarıq yerdə neft qalxdı və ya da satarıq yerdə neft düşdü, gəlirlə əldə edir. Amma yazdı ki, siz dediyiniz yerdə məndə bütün əməliyyatlar, yəni hamısı ziyanla, stop lossla bağlandı. Yəni stop lossla necə bağlandı? Mən sübut etdim ki, biz burada aldıq, burada gəlir oldu, burada satdıq, burada gəlir oldu. O da məndə belə olmadı. Deməli, necə olur bundan? Biz bu nöqtədə dedik ki, buy nöqtəsini dedik və buy nöqtəsini deyəndə biz elə bil ki, bizim istədiyimiz yerə biz stop loss'u təyin edə bilməliyik də. Buy məsələn bu qiymətdə elədiksə, burada stop loss'u qoymaq. Əgər yəni bura stop loss'u qoyduqsa, yəni burada yəni mən məcazi mənada göstərirəm. Yəni təbii ki, həmən aşağı korreksiya verib onu bağlayacaq. Yəni biraz bazarın yəni trend xəttinə görə, yəni minimuma görə, minimumdan əvvəlki minimumdan biraz aşağı qoymaq lazımdır. Yəni ona başa saldım ki, yəni sən stop loss'ları düz qoymursan. Bir çox traderlər, yəni əksər yeni başlayanlar belə az təcrübəsi olanlar da belə stop loss'u az qoyurlar ki, elə bilirlər ki, stop loss'u nə qədər az qoysaq, yəni o qədər bizə xeyir olar da, yəni ziyanımız az olar. Yox, elə deyil də. Ziyanımız 10 əməliyyat atsaz belə, ondan 9'u belə ziyanla bağlanacaq. Ona görə də yəni mümkün qədər stop loss'ları biraz uzaq qoyun. Bazarın istədiyi bir yerə korreksiya nöqtələri var, minimum nöqtələri var. Yəni bura təyin edin ki, gedib stop loss'a dəyməsin. Yəni həmin stop loss'un yerinə biz stop loss'u qoymaqdansa biz sell stop qoysaq, məsələn buy vermişsə sell stop qoysaq və ya da sell vermişsə buy stop qoysaq, bu daha mükəmməl olar. Nə üçün? Çünki bizim üçün şərait yaradar ki, biz daha deyək ki, yəni aktiv olaq bazarda, bazara ən azından bilək hansı istiqamətə hərəkət elədi. Məsələn deyək ki, buy əməliyyatları, məsələn deyək ki, götürək Bitcoin-i götürək. Bitcoin məsələn dünən
axşam saatlarına qədər qalxdı. Əgər bizim selimiz vardısa, bir dənə bay açılıbsa və bu bay açılandan sonra yuxarıda doydusa, yuxarıdakı müqamət xəttinə dəydisə, gündəlik missiya tamamlanırsa, biz bayı bağlayıb, yəni gözləyə bilər ki, aşağı doğru istiqamətə gəlsin. Elə eyni zamanda məsələn həmin yerə siqnal gəlsə, satış əməliyyatlarına verə bilər. Yarı-yarı gələndən sonra biz əməliyyatdan tam olaraq yüksək gəlirlə çıxa bilərik. Yəni bunlar hamısı deyək ki, psixoloji faktorlardır. Bunların risk menecmenti, money menecmenti, bunları çox gözəl bilmək lazımdır ki, yəni bazarda özünü itirmək olmaz. Nəysə, sizdən ayrılıram belə ki, inşallah görüşmək ümidi ilə sağ olun.